Salam, hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar, efirdə parlament saatıdır. Biz ayrılan vaxt ərzində ötən həftə Milli Məclisdə müzakirə olunan qanun layihələri, eyni zamanda parlament diplomatiyasında atılan adımlarla bağlı məlumatları diqqətinizə çatdıracaq. Bütün bunlar haqqında əvvəlcə anonslardan öyrənək, daha sonra ətraflı. Milli Məclisdə keçirilən görüşlərdə Ulu Öndər Heydər Əliyev tərəfindən qoyulan dostluq münasibətlərinin hazırda daha da inkişaf etdiyi vurğulandı. Biz həqiqətin, Heydər Əliyevin danışdığı həqiqətin səsi ilə danışmağın mühümlüyündən söhbət açdıq. Parlamentdə artıq ikinci oxunuşda təsdiqlənən ailə məcəlləsinə dəyişiklik edilməsi haqqında qanun layihəsində nələr nəzərdə tutulur? Dəyişikliklərdə ailə institutunun tətbiqi, valideyn himayəsindən məhrum olmuş uşaqların müəssisələrə yerləşdirilməsi prosesinin təkmilləşdirilməsi, uşaqların müəssisəyə düşməsinin qarşısının alınması ilə bağlı hüquqi normativ baza öz əksini tapmışdır. Burada ümid çırağı və Azərbaycanın gələcək planları görünür. Bu fikirləri Xorvatiya Parlamenti nümayəndə heyətinin üzvləri Ağdama səfər zamanı dedilər. Xorvatiya xalqı olaraq bu ərazilərlə bağlı planlarınızı həyata keçirməkdə sizə uğurlar arzulayırıq. Kəşfiyyat və əks kəşfiyyat fəaliyyəti haqqında eləcə də hərbi vəzifə və hərbi xidmət haqqında qanunlarda dəyişiklik ediləcək. Keçən həftə biz ümumilli lider Heydər Əliyevin 100 illiyi ilə bağlı Milli Məclisdə keçirilən xüsusi iclas haqqında bəhs etmişdik və həmin həftə ərzində iclasda iştirak edən xarici qonaqlarla qanunverici orqanda bir sıra görüşlər keçirildi ki, bu dəfəki verilişimizdə biz bu görüşlərdə müzakirə olunan məsələlərə nəzər salacağıq. İlk olaraq Sahibə Qafarova, Parlamentlər Arası İttifaqın Prezidenti Duarte Paçenko, Gürcüstan Parlamentinin sədri Şalva Papuaşvili, Serbiya Milli Assambleyasının sədri Vladimir Orliç, Mərakeş Krallığının Nümayəndələr Palatasının sədri Raşid Talbi El Alami, Qazaxıstan Parlament Məclisinin sədri Yerlan Koşanovun başçılıq etdiyi nümayəndə heyəti və Ukrayna Ali Radasının sədri Mavini Alina Kondratyukla görüşdü. Görüşlərdə ölkələrimiz arasında strateji tərəfdaşlıq, dostluq əlaqələrindən danışıldı. Bildirildi ki, Ulu Öndər Heydər Əliyev tərəfindən qoyulan dostluq münasibətləri hazırda daha da inkişaf etdirilir. Мы приехали сюда по приглашению отмечать столетие со дня рождения великого Biz bura dahi Azərbaycan Prezidenti Heydər Əliyevin anadan olmasının 100 illiyi münasibətilə dəvət olunmuşuq. Bizim üçün bu, böyük bir şərəfdir. Ukrayna və Azərbaycan xalqları həmişə mehriban olublar. Bizə ortaq dəyərlər, xeyirxahlıq, insanlıq kimi keyfiyyətlər, həmçinin ölkəmiz, hər santimetr torpağımız, xalqımız uğrunda mübarizə aparmaq əzmi və heç bir şeydən əl çəkməmək birləşdirir. Biz həqiqətin, Heydər Əliyevin danışdığı həqiqətin səsi ilə danışmağın mühümlüyündən söhbət açdıq. Parlamentdə həmçinin Rusiya Federal Məclisinin Federasiya Şurası sədrinin birinci mavini Andrey Yatskin, Belarus Milli Məclisinin Şurasının sədri müavini Valeri Belski və Nümayəndələr Palatasının sədri müavini Valeri Mitskeviç, eləcə də Cənubi Afrika Respublikası Milli Assambleyasının sədri Nosivive Mapisa Ngakula ilə görüşlər keçirildi. Qonaqlara işğaldan azad olunan ərazilərdə görülən bərpa quruculuq işləri barədə də məlumatlar verildi.
Macaristan Milli Assambleyasının sədri müavini Şandor Lejak, İtaliya-Azərbaycan Parlamentlərarası Dostluq Qrupunun sədri Markus Kuryanın başçılıq etdiyi nümayəndə heyəti, Misir Parlamentinin Nümayəndələr Palatasının sədri Hanafi Ali El-Gebali, Slovakiya Milli Şurasının sədri Boris Kollar, Xorvatiya Parlamentinin sədri müavini Davorko Vidoviç ilə keçirilən görüşlərdə qanunverici orqanlar arasında münasibətlərin yüksək səviyyədə olduğu diqqətə çatdırıldı. Sahibə Qafarova Qoşulmama Hərəkatının Parlament Şəbəkəsinin parlamentlərarası əməkdaşlıqda ümumi məqsədlərə töhfə verməyə sadiq olduğunu da vurğuladı. Hörmətli tamaşaçılar, bu dəfəki verilişimizdə istərdik ki, mayın 12-sində Milli Məclisdə keçirilən plenar iclasla bağlı qısa məlumatları diqqətinizə çatdıraq. Məlumdur ki, sözü gedən məclis toplantısında 22 qanun layihəsi müzakirəyə çıxarılmışdı ki, burada ilk olaraq insan alverinə qarşı mübarizə üzrə Milli Koordinatorun ilk məlumatı dinlənildi. Eyni zamanda bir sıra dövlətlərlə ölkəmiz arasında müxtəlif sahələrdə əməkdaşlığa dair imzalanan sənədlər bir dəfəlik oxunuşda təsdiqlənib. Bununla yanaşı dəyişikliklərin nəzərdə tutulduğu bəzi qanun layihələri isə birinci və ikinci oxunuşda təsdiqləndi. Ermənistanın təxribatlarının əsas məqsədi hazırda aparılan sülh danışıqlarının pozulmasıdır. Bu işdə bütün məsuliyyət həmin dövlətin hərbi siyasi rəhbərliyinin üzərinə düşür. Milli Məclisin sədri Sahibə Qafarova şərti sərhəddəki son hadisələri şərh edərkən belə dedi. Təxribatın qarşısını almaq üçün Azərbaycan ordusunun bölmələri tərəfindən qəti cavab tədbirləri də görülmüşdür. Biz şəhid olmuş hərbi qulluqçumuzu Allahdan rəhmət diləyir. Qeyd edilməlidir ki, hörmətli həmkarlar, törədilən təxribata görə bütün məsuliyyət Ermənistanın hərbi siyasi rəhbərliyinin üzərinə düşür. Sonra deputatlar məsələ ilə bağlı fikirlərini bildirdilər. Təxribatlarda Fransanın da əlinin olduğu vurgulandı. Ötən il 12-14 sentyabr toquşması zamanı Paşinyan müharibədə məğlub olsaq da ədalətli seçki keçiririk bəyanatı ilə Avropa dövlətlərini Azərbaycana açıq təzyiq göstərməyə çağırdı. Halbuki 3 ildə uzanan sülh müqaviləsinin bu ildə imzalanmaması, sərhədlərin açılmaması Paşinyanı Sarkisyana, Kaşaryana çevirəcək. Plenar iclasda cari məsələlərin müzakirəsindən sonra 22 məsələnin daxil edildiyi gündəliyin müzakirəsi başladı. Gündəliyin ilk məsələsi isə insan alveri üzrə Milli Koordinatorun illik məlumatı idi. Məlumat yerli və xarici mütəxəssislərin rəyləri əsasında hazırlanıb. Müvafiq sahədə xarici tərəfdaşlarla əməkdaşlığın inkişaf etdirilməsi də diqqətdə saxlanılaraq, qisaslaşmış beynəlxalq qurumların və bir sıra ölkələrin Azərbaycandakı səfirliklərinin nümayəndələri ilə informasiya və təcrübə mübadiləsi aparılmış, Amerika Birləşmiş Ştatlarının dövlət, ədliyyə və əmək departamentlərinin, Avropa Şurasının insan alverinə qarşı mübarizə üzrə ekspertlər qrupunun və digərlərinin tövsiyələri, sorğuları cavablandırılmışdır. Azərbaycan-Özbəkistan investisiya fondu yaradılır. Azərbaycan və Birləşmiş Ərəb Əmirlikləri vətəndaşları hər iki ölkəyə vizasız gedib 3 ay qala biləcəklər. Qanun layihələri plenar iclasda müzakirə olunaraq qəbul edildi. Ölkədə sahibkarlar üçün sağlam biznes mühiti yaradılıb. Onların hüquqlarının müdafiəsi də daim dövlətin diqqət mərkəzindədir. Bu məqsədlə sahibkarlıq sahəsində yoxlamaların tənzimlənməsi və onların hüquqlarının müdafiəsi ilə bağlı qanuna əlavə nəzərdə tutulur. Dövlət ümumi təhsil məsələsi çalışan 60 və daha yuxarı yaşda olan müəllimlərin sertifikatlaşdırmada iştirakı könüllü olacaq. Bu dəyişiklik təhsil haqqında qanuna təklif edilir. Müzakirələr zamanı Ali Məktəbi qırmızı diplomla bitirənlərin səlahiyyət və hüquqlarının genişləndirilməsinin vacibliyi də diqqətə çatdırıldı. Təklif edirəm bu dəyişikliklərin siyasına qırmızı diplomla bitirən demək, məzunların səlahiyyətini, hüququnu genişləndirən bir imkan yarada. Sual olunur, bu tələbə nə üçün cəhd edib qırmızı diplom almalıdır? Mənası nədir? Tamam, heç bir qızlar üçün cəhizə çevrilir, oğlanlar üçün də arxivə. Hörmətli tamaşaçılar, məlum olduğu kimi plenar iclasda müzakirə olunan və ikinci oxunuşda təsdiqlənən qanun layihələrindən biri də Ali Məcəlləsi haqqında qanun layihəsidir. Biz bu qanunla bağlı daha ətraflı məlumatı Milli Məclisin deputatı Tamam Cəfarovadan öyrənəcəyik. Tamam xanım,
Salam, hər vaxtınız xeyir olsun. Xoş gördük. Deməli, həmin qanun layihəsi prezidentin fərmanına əsasən icra olunacaq. Bir paketdə 5 qanun burada əhatə olunur. Həmin qanunda edilən dəyişikliyin əhəmiyyəti haqqında məlumat verməyinizi xahiş edərdik. Artıq siz qeyd etdiyiniz kimi plenar iclasda Azərbaycan Respublikasının Ali Məcəlləsinə dəyişiklik edilməsi haqqında qanun layihəsi ikinci oxunuşda təsdiq olundu. Bu qanun layihəsi uşaqların valideyn himayəsindən məhrum olunmasının qarşısının alınması və hüquqlarının müdafiəsinin təkmilləşdirilməsi ilə bağlı bəzi məsələlər haqqında Azərbaycan Respublikası Prezidentinin 15 fevral 2022-ci tarixli fərmanının icrası məqsədi ilə həyata keçirilir. Fərmanda himayədar ailə institutunun inkişaf etdirilməsi və təşviqi, valideyn himayəsindən məhrum edilmiş uşaqların müəssisələrə verilməsi və oranı tərk etməsi ilə bağlı qərarların qəbul edilməsi, valideyn himayəsindən məhrum olmuş uşaqların müəssisələrə düşməsinin qarşısının alınması və həmçinin bu müəssisələrdə uşaqların fərdi inkişaf planlarının hazırlanması məsələləri ilə bağlı normativ hüquqi bazanın təkmilləşdirilməsi tapşırığı qarşıya qoyulub. Və bu tapşırıqların yerinə yetirilməsi məqsədi ilə Azərbaycan Respublikasının Ali Məcəlləsinə dəyişikliklər edilmişdir. Və bu dəyişikliklərdə Ali İnstitutunun tətbiqi, valideyn himayəsindən məhrum olmuş uşaqların müəssisələrə yerləşdirilməsi prosesinin təkmilləşdirilməsi və ümumiyyətlə uşaqların müəssisəyə düşməsinin qarşısının alınmasından bağlı bütün hüquqi normativ baza öz əksini tapmışdır. Tamam xanım, himayədar ailə institutunun yaradılmasını qeyd etdik. Bu bizdə əvvəldən də var idi. İndi yenidən aktuallaşması hansı xarakter daşıyır? Birinci onu deyərdim ki, bu mövzunun yenidən aktuallaşması bizim ölkəmizdə ümumiyyətlə uğurla aparılan dövlət uşaq siyasətinin bir təzahürüdür. Yəni, uşaqların qayğının əhatə olunması, xüsusilə valideyn himayəsindən məhrum olmuş uşaqların dövlət qayğısının göstərilməsi, bu bizim dövlətimizin sosial siyasətinin prioritet istiqamətlərindən biridir. İkinci əsas məsələ odur ki, bizim Ali Məcəlləsində 142-145-ci maddələrdə himayədar ailə institutu haqqında yəni, maddələr var. Ancaq təəssüf ki, bu bir institut olaraq bu müddələr işləmirdi. Aha, bəs işləməməsinə səbəb? Mexanizm yox idi. İndi təklif olunan dəyişikliklər Ailə Məcəlləsinə həmin bu mexanizmi daha da təkmilləşdirəcək və onun daha işlək edəcək. Və bu məqsədlə də ki, bu mexanizm işlək olsun, beynəlxalq təcrübədən daha işlək normativ hüquqi bazalardan istifadə olunub, həmçinin övladlığa götürməklə bağlı İstər qanunverici sahədə, istər normativ bazanın yaradılması sahəsində əldə olunan müsbət təcrübədən istifadə olunub. Bu məqsədlə Ali Məcəlləsində çox məqamlar nəzərə alınıb ki, mən düşünürəm bu məqamlar Ali İnstitutunu daha da inkişaf elətdirəcək. Bunlar hansılardır himayədar valideyn namizədlər? Məsəl üçün, onların və himayədə olan uşaqların vahid uçot sistemi aparılacaq. İkincisi, himayədar valideyn olmaq namizədlərdə müsahibələr aparılacaq. Onlar üçün təlimlər keçiriləcək. Yəni, bu çox vacibdir ki, onlar buna hazır olsunlar. Bundan başqa, uyğunlaşma dövrü var. Yəni, uşaqlar ailəyə verildikdə himayəyə bir müddət onlar çox sıx nəzarətdə olacaqlar. Yəni, görsünlər uşaq nə qədər uyğunlaşa bilir bu ailəyə. Həmçinin uşaqların sosial müdafiəsi qanunda öz əksini tapacaq. Himayədar ailə bununla bağlı dövlətdən maliyyə vəsaiti alacaq. Həm aylıq, həm bir dəfəlik. Qanunda nəzərdə tutulan dəyişikliklərdən biri də valideyn himayəsindən məhrum olunan uşaqların müdafiəsinin təkmilləşdirilməsi xarakteri daşıyır. Bilirsiniz, burada əsas məsələlərdən biri odur ki, uşaq öz ailəsində qalsın. İmkan daxilində uşağı öz ailəsində saxlamaq daha prioritet istiqamətdir və bunun üçün də dövlət tərəfindən hər cür şərait yaradılır. Amma artıq bu mümkün olmayanda uşaqların müəssisələrdən ailələrə verilməsi ən yaxşı beynəlxalq bir təcrübədir və bu himayəndə ailə bir alternativ ailə qayğısıdır. Düşünmək olmaz ki, bir ilə, iki ilə bu birdən-birə həmin himayədar ailələrin sayı çoxalacaq.
İlk vaxta təbii az olacaq, bu təşviq olunmalıdır, bununla cəmiyyət tanış olmalıdır. Azərbaycan Respublikasının Ailə Məcəlləsinə edilən dəyişikliklər Himayədar Ailə İnstitutunun inkişafına çox böyük dəstək verəcək və valideyn himayəsindən məhrum olmuş uşaqlar öz doğma ailələrini tapacaqlar və orada hər tərəfli inkişaf edəcəklər. Kəşfiyyat və əks kəşfiyyat fəaliyyəti haqqında, eləcə də hərbi vəzifə və hərbi xidmət haqqında qanunlarda dəyişiklik ediləcək. Milli Məclisin Müdafiə Təhlükəsizliyi və Korrupsiyayla Mübarizə Komitəsinin iclasında bu və digər qanun layihələri müzakirəyə çıxarıldı. Səhiyyə Komitəsinin iclasında isə iki qanun layihəsinə ediləcək dəyişikliklər müzakirə olunaraq həmin qanunlara uyğunluqla bağlı deputatların təklifləri irəli sürüldü. Kəşfiyyat və əks kəşfiyyat fəaliyyəti haqqında qanunda dəyişiklikdə həmin fəaliyyət subyektlərində həqiqi hərbi xidmətə çağrılan və ya könüllü daxil olan şəxslərin qeydiyyatdan çıxarılması qaydasının təkmilləşdirilməsi nəzərdə tutulur. Həmçinin subyektlərinin ehtiyatını təşkil edən dairənin dəqiqləşdirilməsi də əlavə olunur. Hərbi vəzifə və hərbi xidmət haqqında qanundakı dəyişikliyi isə hərbi qeydiyyat anlayışının dəqiqləşdirilməsi, eləcə də müvafiq icra hakimiyyəti orqanında həqiqi hərbi xidmətdən buraxılıb həmin orqanın ehtiyatına keçirilməsi və ya hərbi qeydiyyatdan çıxarılmış hərbi vəzifəlilərin qeydiyyat qaydasının təkmilləşdirilməsi məqsədi daşıyır. Parlamentin Müdafiə Təhlükəsizliyi və Korrupsiyayla Mübarizə Komitəsinin iclasında dəyişiklik üçün müzakirə olunan digər qanun layihələri də plenar iclasa tövsiyə olundu. Əhalinin sağlamlığının qorunması haqqında və özəl tibb fəaliyyəti haqqında qanunlarda dəyişiklik edilməsi isə Milli Məclisin Səhiyyə Komitəsinin iclasında müzakirə edildi. Bildirildi ki, əhalinin sağlamlığının qorunması haqqında qanunda vətəndaşların tibbi sosial yardım almaq hüququnu təsbit edən maddəsində müvafiq icra hakimiyyəti orqanları anlayışının müvafiq icra hakimiyyəti orqanının müəyyən etdiyi qurum anlayışı ilə əvəz olunması təklif edilir. Özəl tibb fəaliyyəti haqqında qanundakı dəyişikliyin isə nağdsız hesablaşmalar haqqında qanunun icrası məqsədi ilə hazırlandığı vurğulandı. Belə ki, sənəddə nağdsız hesablaşmaların əhatə dairəsi genişləndiriləcək. Dəqiqləşdirmə xarakterli hər iki qanun layihəsi Milli Məclisin plenar iclasına tövsiyə edildi. İki il əvvəl biz Qarabağa gəldiyimiz zaman dağıntılar və qəmli bir görüntü var idi. İndi isə burada ümid çırağı və Azərbaycanın gələcək planlarını görürük. Bu fikirləri ötən həftə ölkəmizdə qonaq olan Xorvatiya Parlamenti nümayəndə heyətinin üzvləri Ağdama səfər zamanı səsləndirdilər. Burada qonaqlara Ağdamın gələcək baş planı, eyni zamanda erməni vəhşiliyinə məruz qalan maddi mədəni irsimiz barədə də məlumatlar verildi. Milli Məclisin ümumilli lider Heydər Əliyevin 100 illik yubileyinə həsr olunan xüsusi iclasında iştirak etmək üçün ölkəmizə gələn Xorvatiya Parlamentinin sədr müavini Davorko Vidoviçin rəhbərliyi etdiyi Xorvatiya-Azərbaycan Parlamentlərarası Dostluq Qrupunun nümayəndə heyəti Ağdama səfər etdi. Onlara erməni vəhşiliyinə məruz qalan tikililər barədə məlumat verildi. Bildirildi ki, erməni vandalizmi təkcə yaşayış yerlərindən deyil, Azərbaycanın tarixi abidələrindən də yan keçməyib. Xorvatiya nümayəndələri adından demək istəyirəm ki, burada gördüklərimizdən çox təsirləndik. Bizim ölkəmizin də oxşar taleyi olub. Azərbaycanlıları ərazilərinin bir hissəsi olan Qarabağı qaytardıqlarına görə təbrik edirik. Xorvatiya xalqı olaraq bu ərazilərlə bağlı planlarınızı həyata keçirməkdə sizə uğurlar arzulayırıq. İşğaldan azad edilən ərazilərdə yenidən olduğum üçün şərəf hiss keçirirəm. Bir neçə dəfə Qarabağda olmuşam, Ağdama isə ikinci dəfədir gəlirəm. İki il əvvəl biz Qarabağa gəldiyimiz zaman sadəcə dağıntılar və qəmli bir görüntü vardı. İndi isə burada ümid çırağı və Azərbaycanın gələcək planları görünür. Ümid edirəm ki, mandatın bitənə qədər və Azərbaycana yenidən turist kimi gələndə buralara tam bərpa olunmuş ağıllı şəhər kimi görəcəm. Nümayəndə heyətinin üzvlərinə Ağdam şəhərinin baş planı çərçivəsində həyata keçirilən quruculuq işləri barədə ətraflı məlumat verildi. Əminliklə vurğulandı ki, Qafqazın Xirosiması kimi tanınan Ağdam Azərbaycan prezidentinin təşəbbüsü ilə regionun ən gözəl şəhərlərindən birinə çevriləcək.
Belə hörmətli tamaşaçılar, parlament saatını izlədiniz. Növbəti verilişdə görüşənədək sağ olun, salamat qalın.